xalq artistidir. 63 yaşlı insandır. 63 yaşlı insana sən bunları özü xalq artistinə, ziyalıya, bunu da prezident verib buna bu 1999-cu ildə. Hətta İlham Əliyev də verməyib. Heydər Əliyev buna xalq artisti adı veribdir. Sən özgə vaxt deyirsən ümummilli lider, özgə vaxt deyirsən ki, mən Heydər Əliyev uğrunda canımı verərəm, onun ruhu uğrunda baş əyirəm, onun özünün xalq artisti verdiyi adama süpürgəsilik təqdim edirsən. Budur mu sənin Heydər Əliyevə hörmətin? Adama deyərlər də. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamiyemin sizinləyəm. Bugünkü qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Xoş gördük. Heydər bəy, son vaxtlar sosial şəbəkə hesabınızda Naxçıvanla bağlı tez-tez statuslar yazırsınız. Adətən Naxçıvanla bağlı yazanda Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbova xan deyə xitab edirsiniz. Maraqlıdır, bu nə ilə əlaqədardır? Naxçıvanı xanlıq mı hesab edirsiniz? Şama bəy, açığı deyim ki, xan niyə mən deyirəm xan? Çünki bir hər hansı bir dövlətin, hər hansı bir strukturun, hər hansı bir vilayətin bir demokratik ənənələrə uyğun strukturu olar və o dövlət, o və yaxud o dövlət müəssisəsi və yaxud belə deyək, inzibati ərazi demokratik qaydalara, beynəlxalq hüquqa əsaslanaraq idarə olunur. Naxçıvanda isə tamamilə buna zidd bir rejim formalaşır və maraqlıdır ki, bu rejim özü, rejimin elə bir mahiyyəti, əslində onun konstitusiyasına irəli gəlir. Yəni, Naxçıvan konstitusiyasına görə Naxçıvanı demokratik institut saymaq olmaz. Yəni, təsəvvür edən, Azərbaycanda deyək ki, o tək Azərbaycanda yox, dünyanın hər bir yerində hakimiyyət 3 qanada bölünür. İcra edici hakimiyyət, qanunverici hakimiyyət, məhkəmə hakimiyyəti. Qanunverici hakimiyyət qanunları çıxardır. İcra edici hakimiyyət bu qanunlara əsasən idarə edir və məhkəmə hakimiyyəti də bunlara nəzarət edir. Naxçıvanın konstitusiyasına görə bu hakimiyyət bölgüsü yoxdur demək olar ki. Yəni, Naxçıvan konstitusiyasına görə Ali Məclis Naxçıvanın qanun qəbul edici orqanıdır, yəni belə qanunları hazırlayan qanunverici orqanıdır. Amma həm də onun icra edici orqanının başçısı da Ali Məclisin sədridir. Yəni, faktiki olaraq burada icra edici orqanla qanunverici orqan birləşib ki, bu da beynəlxalq hüquq normalarına, belə deyək, beynəlxalq ənənələrə, qanunvericiliyə, müasir dövlət strukturlarına, dövlət anlayışına zidd bir anlayışdır. Bu ancaq xan rejimlərində olar. Həm qanunu özü qəbul edə, həm qərarı özü verə, yəni onu necə icra etmək istədiyi kimi icra edə və həm də məhkəməsi özü olar. Naxçıvanda hakimiyyət bölgüsü prinsipi işləmir və bu konstitusiya ilə də bunun qarşısı alınıb. Yəni belə deyək, bu konstitusiya ilə bərqərar olubdur o cür rejim. Onun da adı, valla, demokratik bir üsul idarə deyil. Demokratik üsul idarə deyilsə və bəs bu nədir sual ortaya çıxır. Bu olsa-olsa Azərbaycanın feodal dövrlərindən qalan, feodal düşüncədən qalan, orta əsrlərdən qalan bir rejim ola bilər. Azərbaycanda da bunun adı xanlıq rejimidir. Yəni, biz, məsələ, biz əgər Almaniyada yaşasaydıq, mən buna deyərdim ki, fərqli bir ad deyərdim. Məsələ, Rusiyada yaşasaydıq, biz əgər Rusiyanın tərkib hissəsi olsaydıq, mən buna deyərdim knyazlıq. Amma Azərbaycan olduğuna görə, bu istər-istəməz buna xanlıq deyirsən. Çünki bu feodal bir sistemdir, orta əsrlərdən qalan bir anlayışdır. Naxçıvan hələ də feodal rejimlə, feodal dünya görüşlə idarə olunur və bunun da əsası vardır, hüquqi cəhətdən əsası vardır. Naxçıvan nə tər, məsələ, mən sual verirəm Azərbaycan hökumətinə, həm də Naxçıvan hakimiyyətinə. Bu necə yerdir ki, biz deyirik həm konstitusiyamızda Azərbaycan dövlətinin konstitusiyasında var ki, Azərbaycan unitar dövlətdir. Azərbaycan unitar dövlət olduğuna görə onun hər hansı bir muxtar, belə deyək, və yaxud o subyekti yoxdur, hər hansı bir subyektlərdən formalaşmayıbdır, bu sadəcə ərazisi heç bir muxtar hüquqlara malik olmayan bir ölkədir. Həm də Naxçıvan kimi bir dənə də bunun muxtar vilayəti var və bu muxtar vilayətin konstitusiyası Azərbaycan konstitusiyasından tamamilə fərqlənir. Azərbaycan konstitusiyasının tamamilə ziddinə olan bir konstitusiyadır. Yəni, bunu biz necə başa düşək? Əgər bu Naxçıvan Azərbaycanın tərkib hissəsidirsə,
Naxçıvan da öz konstitusiyasını Azərbaycanın o qanunvericiliyinə uyğunlaşdırmalıdır. Yox əgər Naxçıvan ayrıca bir dövlətdirsə, biz niyə onda hesab edirik ki, Naxçıvan Azərbaycanın tərkib hissəsidir? Yəni bu suallar vardı. Bu sualların qarşısını almanın ən gözəl yolu odur ki, indi tənqid ediriksə, onu yəni görmək istədiyimiz o belə deyək, təklifimiz deyil ara sürək. Mən istəyərdim ki, Azərbaycan hakimiyyəti, Azərbaycan prezidenti bu son zamanlar müxtəlif qərarlar verir. Məsələn, Qarabağda əyalət sistemi yaratdı, əyalət inzibati sistemi yaratdı. Onun heç bir özünü idarə etmə hüququ yoxdur, o ancaq Bakıya tabedir. Eyni sistemi Naxçıvanda tətbiq eləsinlər. Naxçıvanda olsun bir əyalət sistemi, Naxçıvan əyaləti olsun və bu əyaləti müəyyənləşdirən, bu əyalətin rəhbərini təyin edən Azərbaycan olsun ki, o sabahları Azərbaycandan fərqli bir situasiya yaranmasın. Siz təsəvvür eləyin ki, Azərbaycandan hətta Naxçıvana gedən insanlardan gömrük haqqı alırlar. Yəni siz təsəvvür edirsiniz bunu. Yad bir ölkəyə gedirsən. Sanki yad bir ölkəyə gedirsən. Sən Naxçıvana hətta lambışqa apara bilmərsən. Niyə lambışqa apara bilmərsən? Çünki belə deyək, bunun həm bir hüquqi tərəfi vardır. Hüquqi tərəfi odur ki, Naxçıvan hesab edir ki, mən müxtar hüquqlara malik bir əraziyəm. Həm də bunun bir iqtisadi tərəfi var. Çünki Naxçıvan hakimiyyətinin, Naxçıvan rəhbərinin oğlu Lambışqanın monopoliyası ona aiddir. Ona görə bütün qanunlar pozulur, Azərbaycandan gedən insanlardan gömrük haqqı alınır. Bu da açıq bir şəkildə deyək. Bu da əslində o separatizmin əlamətləri deməkdir. Mən bir dəfə Qudret Həsənquliyevdən bir müsahibə almışdım. Qudret Həsənquliyev orada mənə bir söz dedi müsahibədə. Mən onu yazmışam da hətta. Bu dəqiqədə ovqat.com-da qalır. O mənə belə bir söz dedi. Dedi, mən bu kimi məsələləri qaldıranda o Milli Məclisin sədr müavini Əli Hüseynlidir deyəsən onlardır. Əli Hüseynli bundan görüşüb. Deyib ki, Qudret bəy, siz niyə separatizmi körüklüyürsünüz, qızışdırırsınız? Siz təsəvvür elə, hətta Azərbaycan hakimiyyətində hesab edirlər ki, Naxçıvan hakimiyyətinə bir söz demək olmaz, çünki bu sözü desək, orada separatizm qızışar. Mən başa düşmürəm. Niyə demək olmaz, yaxşı? Bayaq da dediniz ki, Naxçıvan rəhbərliyini Azərbaycan hakimiyyəti təyin etməlidir. Yaxşı, indiki halda kim təyin edir ki, Naxçıvan rəhbərliyini? Naxçıvan konstitusiyasına görə güya Naxçıvanda seçkilər keçirilir. Bu seçkilər nəticəsində güya onun 17 nəfər ya 16 nəfər deputatı vardı. Bu deputatlar müəyyənləşir və bu deputatlar da özünün Ali Məclisinin sədrini seçir. İndi yaxşı, bu deputatlar bunu seçdi. Bu qanunverici orqandır da deputatlar. Düzdür, deputatxana belə deyək. Deputatxana, indi onun adını parlament deyirlər. Amma Naxçıvandakı həmən o parlamentə, həmən struktura parlament demək mümkün deyil. Çünki parlament, parl sözündən o məşhur bir söz var. Üzeyir Hacıbəyovun deyir, parlament mən deyir, Duma arasında fərq var. Çünki Duma, Duma sözündən əmələ gəlib usta. Duma, yəni düşünə bilərsən. Hı. Parlament isə parl sözündən əmələ gəlib fransızca. Yəni sən danışa bilərsən. O deyirdi ki, Dumadan da düşünə bilərsən, düşündüyü danışa bilmərsən. Parlamentdə isə həm də danışa bilərsən, ona görə parlamentlə Duma arasında fərq var. Naxçıvandakı o Ali Məclis deyilən struktur nə parlamentdir, nə Dumadır. Bu nədir? Sadəcə belə kuklaxana, kuklaları gətiriblər, qoyublar onda 17 nəfər. Onlar da heç əlini qaldırdı, qaldırmadı, bir nəfəri seçirlər Ali Məclisin sədri. Və onların da hamısını Ali Məclisin sədri müəyyənləşdirir. Kim o kuklaxananın və yaxud deputatxananın üzvü olacaq. Belə bir sistemlə biz hara gedirik? Biz deyirik ki, Zəngəzur dəhlizini açacağıq, Naxçıvandan Türkiyəyə gedəcəyik. Biz birinci növbədə Zəngəzur dəhlizindən qabaq Naxçıvan problemini həll etməliyik. Bu günlər Naxçıvan problemi Qarabağ problemindən daha ümumdə bir problemə çevrilib. Bəli, mən elə sual verəcəkdim ki, üzr istəyirəm, sözünüzü kəstim. Siz siyasilərə müraciət etmişsiniz ki, Naxçıvanla bağlı söhbətlərində daima bunu gündəmə gətirsinlər. Qarabağdan da ciddi problemdir. Maraqlıdır. Yəni bu dərəcədə insanların haqları, hüquqları pozulurmu Naxçıvanda? İnsan azadlıqlarına bir qiymət verilmirmi yəni? İndi insan hüquqları Azərbaycan özündə də böyük problemdir. İndi biz desək ki, Azərbaycanda insan hüquqları var, insan hüquqlarına 100% əməl olunur, yalan olar. Yəni Azərbaycanda da insan hüquqları pozulur. Amma Naxçıvandakı insan hüquqlarının pozulması ancaq Şimali Koreya ilə müqayisə oluna bilər. Belə deyək, Şimali Koreyadan da bəlkə
biədəb bir vəziyyətdir. Siz təsəvvür eləyin, mən inanmaram ki, Şimali Koreyanın xalq artistini işdən çıxaralar. Özə nəyə görə? Deyək ki, korrupsiya ilə məşğul olmayın. Siz korrupsiya ilə məşğul olursunuz, biz azından ölürük. Xalq artistinə bu sözü deyizdir. Özə bu xalq artisti bunu harda yazır? WhatsApp-da. Həsən Ağasoydan söhbət gedir. Bəli. Həmin Həsən Ağasoy, həmin o statusunu, belə deyək, WhatsApp-da yazır. WhatsApp-ı indi siz məndən yaxşı bilirsiniz. Siz məndən gənc, sizin gənclər bu texnik fanı daha yaxşı bilirlər. WhatsApp-da yazılan statusu ancaq qohum əqrəba oxuyur. Bəli, ancaq əlaqəndə olan adamlar oxuyur. Bu öz qohum əqrəbalarına giləyləndiyi bir statusu aparırlar, qoyurlar xan həzrətlərin qarşısına, o da deyir işdən çıxardın. Və işdən çıxarırlar, bunu aşağılamaq üçün gedir, deyir ki, bəs mənə iş verin, axı məni işdən çıxarıbsız, səbəb nədir? Buna göstərirlər o yazılı statusunun kopyasını, deyirlər, bax buna görə çıxartmışıq. Bunu çox iş istəyir, 4 dəfə, deməli, Ali Məclisin sədrinə məktub yazır, çox gedir, gəlir, buna axırda cavab verirlər ki, biz sən dram teatra qayıtmayacaqsan, ged o məşğulluq idarəsində o sənə təklif olunan işlərdən birini götür işlə. Bu gedir məşğulluq idarəsinə, Şama bəy. Məşğulluq idarəsində bunun qarşısına təkliflər qoyurlar. Biri hansısa cəkdə süpürgəçilik, biri hansısa, nə bilim, qazanxanada santexnik, biri, nə bilim, hansısa o tikinti şirkətində fəhlə və s. və ilaxıdır. Xalq artistidir, 63 yaşlı insandır. 63 yaşlı insana sən bunları özü xalq artistinə, ziyalıya, bunu da prezident verib buna bu 1999-cu ildə. Hətta İlham Əliyə də verməyib, Heydər Əliyə buna xalq artisti adı veribdir. Sən özgə vaxt deyirsən ümumilli lider, özgə vaxt deyirsən ki, mən Heydər Əliyev uğrunda canımı verərəm, onun ruhu uğrunda baş əyirəm, onun özünün xalq artisti verdiyi adama süpürgəçilik təqdim edirsən. Budur mu sənin Heydər Əliyevə hörmətin? Adama deyərlər də, elə deyil. İndi nəyəsə, gedib də oraya buna bir süpürgəçilik təklif ediblər. Bu süpürgəçiliyi təbii ki, qəbul edəməyibdir. Yəni, daha doğrusu demək, belə ki, süpürgəçilik o. Qarşına qoyduqları siyahıda Məşğulluq idarəsinə göndərilir. Bu adamı sən niyə məşğulluq idarəsin? Bu, dram teatrdan çıxartırsan, dram teatrı da bərpa elədir. Bunu niyə oraya göndərsin? Ondan sonra açığı, mən o, indi deyirsiniz, kəskin yazırsan, mən o yazıları yazandan sonra buna təzdəndən güyə çağırıblar, iş veriblər. Mədəniyyət Nazirliyində Elmi Metodik Mərkəz, yəni belə deyək, Mədəniyyət Nazirliyinin özündə deyirəm, Mədəniyyət Nazirliyinin yanında, indi məsələ prezidentin yanında, nə bilim, jurnalistlər təşkilatı var, nə bilim, fərqli təşkilatlar var, müxtəlif təşkilatlar var. Yəni bunların heç birisi əslində dövlət qulluğu sayılmır. Belə deyək, bunlar rəsmi qurumlar deyirlər. Bu qeyri-rəsmi qurumda buna bir dənə iş veriblər. Adda da nədir işin? Metodist. Və maaşı nə qədərdir? 281 manat. Mən açığı, Şama bəy, Bakıda gəzərkən yolda bir süpürgəçidən soruşdum. Dedim ki, sizi Mədəniyyət Nazirliyinin yanında, belə deyək, Elmi Metodik Mərkəzdə metodist işinə dəvət edərsələr gedərsiniz. Dedim, maaşı nə qədər? Dedim, 281 manat. Güldü mənə. Dedim, mən burada bir akrad işləyirəm, 335 manat pul alaram, bir akrad işləsəm. Mən isə iki akrad işləyirəm, 670 manat pul alaram. 281 manatlara bir süpürgəçinin aldığı 670 manatlara. Yəni, təsəvvür edirsinizmi? Bir xalq artistinə Naxçıvanda verdikləri qiymət budur, 281 manat maaş verdikləri üzrə böyük həngamədən sonra mən məsələlər qaldırmışam. Heç okunuzu istəyəm, kommunal xidmətlərin xərcini ödəmir. Xərci də ödəmir, bəli. Və heç bu dövlət qulluğu da sayılmır. Yəni, sabahlar o pensiyaya çıxanda dövlət qulluqçusu kimi pensiyaya çıxmayacaq. Halbuki bu dram teatrda işləyirdi, ayda 480 manat, güya ki, o da bir pul deyil. Amma deyək ki, bu 381 manatla müqayisədə böyük puldur. Bu xalq artistidir, bu əlindən alver eləmək gəlmir, əlindən başqa iş eləmək gəlmir, görmək gəlmir. Bu ancaq xalq artisti kimi fəaliyyət göstərə bilər. Naxçıvanda da elə eləyiblər ki, belə deyək, toylar azadlar, indi buradakı xalq artistləri gedir orada, burada tamadalıq da eləyir. Əvvəla bir xalq artisti gedir, tamadalıq eləyə bilmir. Yəni, belə mədəni bir insandır, bir gedir, nədən tamadalıq eləsin. İkinci də ki, Naxçıvanda o qayda qanunda yoxdur.
İnsan bunu niye belə əziyyət verirsən? Bu 480 manat onsuz da az maaş idi. Bu da koronavirüsle tutulubdur. Niye gireylənibdir? Koronavirüs xəstəliyindən tutulub ki, xan deyir ki, Naxçıvanda koronavirüs yoxdur. Halbuki bu koronavirüsle tutulubdur. Koronavirüs virusa yoluxub, indi koronavirusu müalicə etdirmək üçün minlərlə manat pul lazımdır. Bu da 480 manat pul alıb. Öz ehtirazını o şəkildə dilə gətirib, bunu götürüblər, çıxardıblar işdən. Yəni 7 ay buna iş verməyiblər, mən məsələ qaldırandan sonra verdilər. 7 ay, Şamo bəy, bir insana iş verməyəsən nə deməkdir? Sən deməli bunu ölümə tərk edirsən. Sən bunu ölümünü arzu edirsən. Sən bunu bir xalqa çıxını fiziki cəhətdən məhv edirsən. Və məsələ bununla da bitməyib. Ondan sonra tapşırıblar Naxçıvan televiziyasına, nə qədər ki bunun səsi olan kadrlar var, bunun səsi olan sujetlər var, həmən sujetlərdən bunun səsini çıxarıblar. Bununla da kifayətlənməyiblər. O, nə qədər ki bu televiziya tamaşaları vardı ki, hansında ki bu iştirak edibdir, bunun üzü görsənir, oradan rollarını kəsiblər. Siz təsəvvür edirsiniz, deyək ki, İblis dramında oynayıb bu. Həmən İblis dramından İblisi kəsirlər. İblis dramı var, amma İblis yoxdur. Sanki adını teatr tarixindən silməyə cəhd edirlər. Silməyə cəhd edirlər. Məqsəd də odur. Siz təsəvvür, həm ağzından öldürəcəksən, həm adını teatr tarixindən siləcəksən, həm də ki, yəni söhbət də nədən gedir? Bu cür belə barbarcasına işlərlə məşğul olacaqsan, nə bilim, hansısa tamaşadan hansı əsərin, hansı belə deyək, rolu çıxacaqsan. Deyək ki, bu Aydın rolunu oynayıbdır, Aydın tamaşasında. Aydın tamaşasından Aydını kəsirsən nə qalır? Tamaşanı da şikəst edirlər. Hətta ümumiyyətlə bir şey qalmır. Siz məsələ, ölülər tamaşasını görübsünüz. Orada deyək ki, bir Kefli İskəndər rolunu oynayır. Həmən Kefli İskəndər çıx oradan, bütün monologunu çıx, bütün danışığını çıx, bütün hər şeyini çıx, Şeyh Nəsrullah qalacaq. Belə mədəniyyət olar, bu cür mədəniyyət qoruyarlar, bu cür mədəniyyət siyasəti qoruyarlar. Bunun adı açığı, indi mən deyirəm, bunun adı barbarlıqda açıqlarına gəlir. Amma Şamo bəy, adını siz qoyun. Bunun adı nədir? Bir insanı azından ölümə tərk edəcəksən, bir özə bu kimdir, xalq artistidir. İlham Heydər Əliyevin xalq artisti adı verdiyi adamdır. İki dəfə İlham Əliyev tərəfindən prezident təqaüdünə layiq görülübdür. Bir dəfən tərəqqi ordenine layiq görülübdür. Bu cür bir insanı siz işdən çıxaracaqsınız, acından ölümə məhkum edəcəksiniz əsərlərini, çıxışlarını, həm hamısını. Həm maddi, həm mənəvi hamısını, zərbə vurur. Bu zərbə də özünün gözü görə-görə onun əsərlərin yanı. Mən nə ilə müqayisə edirəm? Cəlim Məqruzayda öz əsərlərini Sovet hakimiyyəti dövründə sobada yandırmışdı ki, sinə. Bəli. Yəni, Cəlim Məqruzaydanın başına bu oyunu gətmiş Sovet hakimiyyəti. Bugün Naxçıvan hakimiyyəti ondan daha betər edir. Bunun əsərlərini, bunun gözünün qarşısında kəsib verir televiziya. Bəs, yəni, bunun adını nə adlanır? Biyabıçılıq sadəcə. Yəni, deyək ki, Sovet hakimiyyəti Rus hakimiyyəti idi. Sovet hakimiyyəti imperialist hakimiyyəti idi. Bizi məhv eləmək istəyirdi. Bir imperialist dövlət başqa işğal altında tutduğu, işğal elədiyi dövlətin mədəniyyətini silər, məhv eləyər. Mədəniyyət adamını silər, məhv eləyər ki, orada yeni bir nəsil yaratsın, özünə uyğun bir vətəndaş yaratsın. Bəs biz Naxçıvan hakimiyyətinin bu fəaliyyətinə nə qiymət verə bilərik? Yaxşı, o niyə onu edir? Sən də orada başqa mədəniyyət yaratırsan, kimin mədəniyyətini yaratırsan, hansı xalqın mədəniyyətini yaratırsan? Məndə bunlar hamısı sual doğurur. Sən hansı xalqın orada mədəniyyətini yaratırsan? Və bunu mən istəyərəm ki, Azərbaycan hakimiyyəti mənim bu sualıma Naxçıvan hakimiyyəti cavab verir. Naxçıvan hakimiyyəti öz bildiyini edir. Deyir ki, söz var, deyir ki, o çaxçaq başar qıdar, dəyirman öz işini görər. İndi onun öz işini görür, biz burada çaxçaq kimi başar qıdırıq. Mən istəyərdim ki, Azərbaycan hakimiyyəti mənim bu sualıma cavab versin. Siz bayaq bir söz dediniz, dediniz ki, o siyasilərə müraciət edirsən ki, bu məsələni qaldırın. Siyasilərə mən müraciət eləməməliyəm. Siyasilərin özləri bu məsələni qaldırmalıdır. Təəssüflər olsun ki, Azərbaycanın tərkib hissəsidir, böyük bir ərazidir. Bəli, təəssüflər olsun ki, mən hələ qaldırandan sonra da onlar bu məsələni, bu mənim müraciətimdən sonra da onlar bu məsələni qaldırmırlar. Mən bir jurnalist kimi sizdən xahiş edirəm. Müsahibə aldığınız hər kəsdən Naxçıvanda baş verən hadisələri bir münasibət soruşun. Mən demirəm ki, mən düz deyirəm, bəlkə mən səhv deyirəm.
Ya mən səhv deyirəm, mən cəzam almalıyam, ya mən düz deyirəm, o məsələ öz həllini tapmalıdır da. Yəni bu elə bir məsələdir ki, burada ta başqa üçüncü variant yoxdur. Yəni bir jurnalist məsələ qaldırırsa, bir mətbuat orqanı məsələ qaldırırsa, onu mütləq dövlət orqanı o maraqlanıb, onu araşdırıb və qərar verməlidir, onu düzəltməlidir. Mən dəfələrlə, baxın, sizin indi proqramdan bunu deyirəm. Prime TV-dən demişəm, Laf TV-dən demişəm, Facebook-umda deyirəm, ovqat.com-da yazıram və mən daha harada deməliyəm ki, bu hökumət bu məsələ ilə maraqlansın. Yəni, belə bu dərəcədə axı qanunsuzluq, özbaşınalıq, belə vurdum duymazlıq, indi buna türklər vurdum duymazlıq deyirlər. Bu qədər vurdum duymazlıq olmaz. Biz harada, biz kimə deyək sözümüzü, biz necə problemləri həll edək? O Naxçıvan insanı ümidini bağlayıb rayonlar, şeylər, mərkəzdəki mətbuat orqanlarına, dövlət orqanlarına və əsasən də mətbuat orqanlarına. Niyə mənə müraciət edirlər? Mənə əvvəla tanıyırlar, bir, mən Naxçıvanlıyam. Tanıyırlar, həm də fikirləşirlər ki, mən bunu yazacağım, dövlət orqanları bunu oxuyacaq və bu məsələni həll edəcək. Və mən də yazıram, bunlar son ümid yeri kimi mənə müraciət edirlər mətbuata. Siz də buna heç bir həll gətirməyin, heç bir məsələni çözməyin və bu insanlar neynəsin? Bilirsiniz, Teymurdan Teymurdəngi idi dünyanın ən əzazir hökumdarı, həm də ən əzazir hökumdarı idi. Onun bir sözü var, deyil, insanları qorxu ilə ümid arasında yaşadı. Yəni, qorxu nə qədərdirsə, ümid də o qədər olmalıdır. Bu balans pozulanda... Yəni, ümidi tam öldürmü? Hə, bu balans pozulanda ölkədə sosial partlayışlar qaçılmaz olur. Yəni, sən bu insanların ümidini qırmamalısan, sən bu insanları ümidlə, yəni, əgər çörək vermişsənsə, ümidlə yaşatmalısan. Belə bir söz var, deyir ki, ümid kasrın çörəyidir. Sən bu insanlar, bu kasr insanları, bu zülmə məruz qalan insanların ümidini də əlinə ala bilməzsən, sonuçta o ümidlə yaşamalıdır. Və ona görə Naxçıvan bu gün getdikcə boşalır. Görə deyirlər, Naxçıvanda 400 min əhali var, 460 min. Naxçıvanda halbuki 200 mindən az əhali qalıbdır. Naxçıvanda 200 mindən az əhali qalıbdır. Naxçıvanın 7 dənə rayonu vardır. Siz təsavvür edin, indi biz gələcəyik bəlkə də o məsələlərə. İndi mən elə sizi qabaqlamış olmayım. Amma indi istəyirəm deyəm. Siz təsavvür edin, Sədərək adlı bir Naxçıvanda rayon vardır. Bu rayonun neçə kəndi olsa yaxşıdır? Cəmi cümlətanı 2 dənə kəndi var. Təsəvvür edin, rayondur, 2 dənə kənddən ibarət rayondur. Biri Sədərək rayonudur, özüdür, adını qoyublar rayon mərkəz. Yəni, onu da adını qoyublar, qəsəbə qoyublar. Biri də Dəmirçi kəndidir. Və Sədərək qəsəbəsinin, yəni kəndinin yanında da, çıxıntısında da 2 dənə bina tikiblər 5 mərtəbəli. Onu da adını qoyublar, Heydərabad olub bu rayon. Ərazisi nə qədərdir? 160 kvadrat kilometrdir. 160 kvadrat kilometr nə deməkdir? Elə bil ki, belə deyək, 40 kilometr uzunluğa, 4 kilometr eninə. Yəni, çox kiçik bir ərazidir. Yəni, bunu siz təsəvvür edirsiniz. Yəni, ora, nə bilir, neçə dənə, 10-15 dənə ora stadion yerləşər. Bunun adı olub rayon. Əhalisi nə qədərdir, deyəcəksiniz. Rəsmi hesablamalara görə, rəsmi ehtirafa görə, rəsmi statistik rəqəmə görə güya 16 mindir. Yəni, hətta deyək 16 mindir da, amma heç 16 mindir deyil. 16 min adətən bir böyük kəndin əhalisidir. Siz hansı kənddə yaşayıbsınız və nə qədər sizin kəndin əhalisi olubdur? 90 ev var, hər evdə də bir orta statistik 4-5 nəfər var. Yəni, hansısa bir 400 nəfərə yaxın bir insan var bizim kənddə. Naxçıvanda məsələ Nehrəm kəndi var. Nehrəm kəndinin 20 minə yaxın əhalisi vardır. Ümumiyyətlə, Sədərək kəndidir. Orada o Dəmirçi kəndidir, balaca bir kənddir. Orada əsas Sədərək kəndidir. Sədərək kəndinin deyək, 15 min əhalisi vardır. 1000 nəfərdə deyək ki, Dəmirçinin əhalisi vardır. Bir kənddən bir rayon olar. Bir də ki, 16 min də yoxdur. Saxtalaşdırıblar 16 min olub. Öləni də salıblar. Nə biləm, Türkiyə qaçıb işləyəni də salıblar. Bakıda yaşayanı da salıblar. Olub 16 min. O kiçik kəndi bir rayon statusunda daşımaqda məqsəd nədir? Niyə o statusu verirlər o kəndi? Çünki rayonlara dövlət büdcəsindən xeylaq vəsait ayrılır da. Biri var kəndi ayrılır, biri var
rayona ayrıla. Rayonlarda belə deyək, icra strukturları olur, orada işləyənlər olur və s. və ilaxır. Və orada o strukturu yaradanda istər-istəməz ona daha çox pul ayrılır və o pullar da görünür. Mən bunu ehtimal eləyirəm. Mən bunu belə açıq şəkildə deyə bilmirəm, belə fakt kimi deyə bilmirəm, əlimdə sənədim yoxdur. Amma bunu Azərbaycan hökumətinin araşdırıb tapa bilməsi çox rahatdır. Mənim ağlıma gələn ehtimal budur ki, oraya rayon statusu verib, orada məsələn kənd hara, rayon hara da. Yəni siz təsəvvür eləyin, qəsəbə də eləmiblər, birbaşa rayon eləyiblər. Ora ayrılan vəsait çox olur və ondan görünür, özləri də mənimsəyirlər. Biz ümumiyyətlə Naxçıvanda çox qəribə bir vəziyyət var. İndi mən bir məsələni qoyub birinə keçirəm. Naxçıvanda bir serjant 5 ilin içərisində general ola bilir. Naxçıvanda həm də bir kənd bir ilin içərisində bir qərar da 2-3 saniyədir da, düzdür? 2-3 saniyənin içərisində nəinki qəsəbə, hətta rayon ola bilir. Təsəvvür edirsiniz və qürrələnirlər ki, Azərbaycanın ən kiçik rayonu bizdədir. Siz təsəvvür eləyin, Şərur rayonuna aid idi, qısa dərək. Şərur rayonu 3 yerə böldülər, 2 dənə kəndini elədilər qısa dərək, 7 dənə kəndini də ayırdılar, elədilər Kəngərli. 7 dənə kənddən rayon olar, yaxşı indi ki. Adətən bir rayonda 50-60 kənd birləşir. 50-60 nədir? Yəni çox. Yəni siz təsəvvür edin, məsələ Azərbaycanın coğrafiya institutunun direktoru o gün məsələ qaldırmışdı. Deyirdi ki, biz Xızı rayonunu ləğv eləməliyik. Niyə? Xızıda 50-dən çox 60 dənə kənd var. Biz bunu ləğv eləməliyik. 60 dənə kəndi olan Xızını ləğv edirlər, 2 dənə kəndi olan Sədərək hələ də qalır. Təsəvvür edirsiniz. Və yaxud məsələ bir neçə kəndin adını çəkir, rayonun adını çəkir, deyir bunları ləğv eləməliyik. Mən də o günləri Facebookdan oxuyuram, elə götürdüm, paylaşdım. Şamaxıda bir dənə kənd var, cəmi bir dənə əhalisi var. Dedim ki, o bədbəxt Şamaxıdadır həmən kənd. O, Naxçıvanda olsaydı, o da rayonun olacaqdı. Yəni, təsəvvür edirsiniz, bir dənə insandan ibarət rayon. Yəni, bu dərəcədə belə absurd, bu dərəcədə, nə bilim, belə heç bir məntiqlə əsaslandırıla bilməyən addımlar atılmaz, amma Naxçıvanda atılır. Heydər bəy, bir məsələyə toxunmaq istəyirəm. Siz elə statuslarınızda Naxçıvanda klanlar arası mübarizəyə də diqqət edirsiniz ki, bu Daxili İşlər Naziri Fazil Ələkbərov vəzifəsindən azad ediləndən sonra bu post uğrunda mübarizə gedir. Bu kimlərdir bu mübarizəni aparanlar, hansı klanlardır? Yəni, açığı Naxçıvanda hətta belə deyək, o Vasif Talibovun 2 oğlu var, ikisi arasında artıq klanlaşma gedir. Yəni, bu oğul istəyir ki, orada nazirlər buna tabi olsun, bunun adamları olsun, bunun qohum-əqrəbələri olsun, yəni belə deyək ki, yəni qohum-əqrəbə deyəndə yeni qohumları olsun, dostları olsun, tanışları olsun. O biri oğul hesab edir ki, yox, bu bunun haqqıdır. Yəni, Naxçıvan belədir, yəni siz təsəvvür edəyin, mini bir yerdir, bir ailə tərəfindən idarə olunur, bir insan tərəfindən idarə olunur, orada belə klanlaşma gedir, yəni təsəvvür edirsiniz. Yəni belə çıxır ki, Vasif Talibovun oğlanları özü hərəsi bir klandır klan, sizin sözünüzdür. Klan, bəli, yəni faktik elədir. Yəni burada Azərbaycandakı klanlardan fərqlidir. Azərbaycanda deyək ki, bir ailə bir klandır, bir nə bilim, qrup bir klandır. Orada bir ailədən 2 klan çıxır. Təsəvvür edirsiniz, hərə bir özünün ətrafını adamlar yığıbdır və hakimiyyət uğrunda, nazir təyin eləmək uğrunda davalar gedir. Yəni, bu çox absurd bir vəziyyətdir. Naxçıvan absurdları olduqca çoxdur. Yəni, hansından danışasan. Açığı, mən məsələn araşdırıram Naxçıvan hadisələrini. Naxçıvan hadisələrini o qədər o suallar vardır ki, suallar oxuyanına düşürsən, suallar dərzinə düşürsən, bilmirsən hayza üzəsən, bilmirsən hansı sualı harada axtarasan. Dəhşətli bir Naxçıvanda vəziyyət yalanıbdır. Mən yenə deyirəm, bunların bir həll yolu var. Naxçıvandakı o proseslərin qarşısını almaq üçün, o məsələlərin qarşısını almaq üçün, insanların ağ günə çıxması üçün, orada korrupsiyanın qarşısını almaq üçün Azərbaycandan ora hər il 100 milyonlarla manat vəsait ayrılır, datasiya ayrılır. O datasiyanın insanların hamısına çatması üçün, ədalətli bölünməsi üçün, Naxçıvan əhalisinin ayrılan o vəsaitin
dadını görməsi üçün, onun bəhrəsini görməsi üçün Azərbaycan orada çox ciddi islahatlar aparmalıdır. Bu islahatlar yenə dediyim kimi nə ola bilər? Necə ki Dağlıq Qarabağda indi onun biz belə deyək, ona Şərqi Zəngəzur deyirik, Dağlıq Qarabağ deyirik. İnzibati rayon yaradırsan, inzibati əyalət sistemi yaradırsan, vilayət və yaxud əyalət deyirlər, əyalət sistemi yaradırsan, orada bir nəfər təyin edirsən, həm orada, baxın, o boyda Naxçıvan 17 dənə, yəni 15 dənə naziri var. O nazirlərin nə ehtiyacı vardı? 200 min əhalisi var, real olaraq. Amma bunun deputatxanası var, nazirlər kabineti var, nazirləri var, baş naziri var, Ali Məclis sədri var, Miqrasiya komitəsi var və s. ilaxı, polis orqanı nazirliyi var, yəni daxili işlər nazirliyi var. Bu boyda, belə deyək, inzibati idarəçilik sistemini uzatmağa da ehtiyac yoxdur. Mən hesab edirəm ki, Azərbaycan hökuməti orada bir kiçik bir, belə deyək, inzibati orqanları yaratmalıdır. Həm burada vəsaitə çox ciddi şəkildə ayrılan vəsaitə çox ciddi. Qənaət etmiş olar. Qənaət etmiş olar, o insanların rifahına yönələr. Yəni, bir neçə məmurun varlanmasına yox. Heydər bəy, hazırda Naxçıvanda əhalinin yaşayışı necədir? Bax, insanlar necə dolanır? Sizin özünüz də qeyd etdiniz ki, Naxçıvanlısınız. Çox güman ki, orada qohum əqrəbalarınız var. Gedib gəlirsiniz, ünsiyyətiniz var. Naxçıvanda insanlar necə yaşamasını müəyyənləşdirmək üçün İstanbula getmək lazımdır. İstanbulda elə məhlillər var ki, onlar Naxçıvan məhləsidir. Məsələn, Xalqalı deyilən bir yer var, ərazi var. Orada əsasən Naxçıvanlar məskunlaşıblar. Naxçıvandan qaçırlar, gedirlər ora. İnanırsınız, orada elə ağır, azınacaqlı vəziyyətdə yaşayırlar ki, adamlar o Məşədibadın kinosu var, Xambal. Xambal kimin orada yaşayırlar. Gedirlər, müxtəlif yerlərdə işləyirlər, uşaqlarını oxuda bilmirlər. Orada bir Azərbaycanlı, Naxçıvanlı bir qadın var, Şərqiyə xanım. Müəllimədir, çox gözəl də müəllimədir. Orada bir məktəb açıbdır, o uşaqları orada məktəbdə öz vəsaiti hesabına məktəb açıbdır. O məktəbdə onların uşaqlarını yetişdirir. Yəni siz təsəvvür edin, o Şərqi xanım olmasaydı, oradakı uşaqlar ümumiyyətlə təhsil üzünə həsrət qalacaqdılar, ümumiyyətlə kitab üzünə həsrət qalacaqdılar və onların gələcəyi nə olacaqdı? Naxçıvan üzrə bunlar az deyirlər. 100 minlərlə insan bu dəqiqə İstanbulda, Türkiyənin başqa yerlərində, şəhərlərində, Rusiyada və Avropada məskunlaşıblar, oralarda yaşayırlar. Naxçıvana elə olur ki, heç gələ də bilmirlər. Məsələn, Türkiyədə yaşayanların əksəriyyəti artıq heç Naxçıvana da gəlmir. Elə orada yaşayırlar. Çünki azınacaqlı vəziyyətdə yaşayırlar. Gedirlər fabrikada işləyirlər, gedirlər nə bilim kiminsə yanında fəhlə işləyirlər. Onlar bir gün işləməsə azından öyrənirlər. Onlar bir qarın çörəyə işləyirlər. Naxçıvana ayrılan pullar isə kimlərsə tərəfindən yeyilir. Yəni təsəvvür edirsiniz, Naxçıvan azınacaqlı vəziyyətdədir. Naxçıvan, yenə deyirəm, Türkiyədə işləyənin hesabına, bəziləri Bakıda gəlib, ailələr vardı, böyükləri gəlibdir, burada işləyir, ora pul göndərir onun hesabına, Rusiyada işləyənlərin hesabına, orada insanlar qismən ayaqda dayana bilir və orada qalan insanlar da əsasən qocalar və uşaqlar olurlar, yəni gənclər orada qalmırlar və çıxıb gedir. Elə kətlər var ki, bomboşdur. Elə kətlər vardır ki, məsələn, kətlərə yol çəkir, həmən kətlərdə insan yaşamır. O yolu niyə çəksən? Sən yol çəkməmişdən əvvəl kəndin rifahını düzətməlisən. Sən hər tərəfi gül çiçəklə bəziyibsən, hər tərəfi daşla bəziyirsən, onları niyə bəziyirsən? Onlara ayırdığın pulları insanların yaşayışı üçün ayırmalısın. Amma onlara ayırmır, insanlar keçsin, insanlar bilsiniz niyə keçsin insanlar. Naxçıvan vaxtı ilə 400 min nəfər idi, 400 min, yarım milyona yaxın əhalisi var idi bizim. O Naxçıvanda olanda, onda görürsünüz, Azərbaycan ən fəal yeri Naxçıvan idi. Amma indi Azərbaycanın ən belə, nətər deyim, kimsəsiz, ən miskin, ən belə fağır yeri Naxçıvan olubdur. Niyə olubdur? Çünki insanlar yoxdur, aktiv, o sosial cəhətdən aktiv insanlar fəaliyyət göstərmir orada, hamısı qaçıb gedibdir. Orada da qalanlar əlsiz, ayaqsız qocalar, uşaqlardırlar. Naxçıvanda
hakimiyyəti möhkəmləndirmənin yolunu bunda görübdür, Naxçıvan hakimiyyəti. Geçsinlər, Azərbaycandan gedən data siyahı bunların cibinə axsın, bunlar da bir çoxlarını Naxçıvanda da saxlanırlar, varırlar müxtəlif yollarla, mənimsizlər və varırlar Gürcüstanda, nə bilim, Birləşmiş Ərəb Əmirliklərində, hətta mən bildiyimə görə hətta Belarusiyada aparırlar, yatırırlar. Məsələn, hətta Gürcüstanda haraya yatırırlar? Harada ki, separatizmə meyillik var, məsələn, Abxaziya. Aparmaq, Abxaziyaya yatırırlar. Nə bilim, harada ki, o separatçı rejimlər var, evet. Aparırlar, oraya yatırırlar. Mən başa düşünmürəm, sən niyə oraya yatırmazsın? Sən ümumiyyətlə Naxçıvana ayrılan pulu niyə Naxçıvana çıxarmazsın? Sən niyə mülkiyyətin, nə bilim, Gürcüstanda olmalıdır, Birləşmiş Ərəb Əmirliyində olmalıdır, başqa ölkələrdə olmalıdır. Hələ indi məndə olan məlumata görə açığı, Naxçıvanda onların bir çox o məhsələri vardı. İndi onların hamısını o çıxarıblar satdığa, özlərinə də satdığa çıxarıblar. Zorla məmurlarını aldırırlar. 10 qat baha qiymətinə. Niyə? Deməli, onların hamısını çıxarıb ölkədən çıxıb gedəcəklər. Belə şey olar. Yəni, sən Naxçıvanın bütün var dövlətini mənimsə, ondan sonra o naqlar xaricdə yatır. Heydər bəy, deyirsiniz ki, hazırda Naxçıvan kimsəsiz, miskin vəziyyətdədir. Amma baxın, Azərbaycan parlamentində də Naxçıvandan olan bir çox deputat var. Elə Qudurət Həsənquliyev, Fazil Mustafa, səhv etməmsə Siyavuş Novuzov, hətta başqa adlarını çəkmədiyim deputatlar da var ki, Naxçıvan əsillidirlər bu insanlar. Bunlar bu Naxçıvanla bağlı bir diqqət göstərmirlərmi? Naxçıvanda yaşayan insanların yaşayışı onları maraqlandırmır? Mən açığı, mən Şamo bəy, mən istəyərdim ki, onlar bir o fəaliyyət göstərsin, bir fəallıq göstərsin. Çünki bu Naxçıvan tək mənim Heydər Oğuzun və yaxud bu sözləri dilə gətirin 1-3-4 nəfərin o məmləkəti deyil. Bu hamımızın məmləkətidir. Mən demirəm ki, Naxçıvanda doğulanların. Bu bütün Azərbaycanın məmləkətidir və Naxçıvan Azərbaycanın ən strateji yeridir. Naxçıvanın əldə saxlanması bölgəsi deyil. Hələ mən onu demirəm. Naxçıvanın əldə saxlanılması üçün Türkiyə az qala Rusiya ilə müharibə eləyəcək vəziyyətə gəlibdir. Yəni Naxçıvanı əlindən buraxmır. Naxçıvanı yoxsa ermənilərə verirdilər. Naxçıvana muxtar hüququ zorla Türkiyə veribdir. Orada bir dənə dövlət qurubdur. Naxçıvan, Araz Naxçıvan dövləti, Araz Türk şey dövləti. Və onu müqavilə ilə Azərbaycana havalə edib ki, Azərbaycan tərkibində o şey qalacaq. Naxçıvan niyə bunu edibdir? Bəli, Qars müqaviləsində. Qars müqavilə. Niyə bunu edibdir? Türkiyə niyə bunun üzərində bu qədər çalışıbdır? Çünki Türkiyənin, Türk dünyasının arasında ən önəmli köklərdən biridir. Naxçıvan getsə, Naxçıvan yox olsa, Türk dünyası ümumiyyətlə məhv olar. Ona görə də Sovet hökuməti dövründə oranı tamamilə yox eləmək istəyirlər, ermənilər oranı tamamilə yox eləmək istəyirlər. Bu günləri İran belə görürsünüz, Zəngəzur məsələsində Azərbaycana dirəşdi, dedi ki, mən Zəngəzuru, baxmayaraq ki, Zəngəzurun ona nə dəxli var, ermənilərin düzdür, dedi ki, mən Zəngəzur mənim qırmızı çizgimdir, mən Zəngəzuru Azərbaycana vermərəm. Hamısının məqsədi nə idi? Naxçıvana çıxışın, ümumiyyətlə Naxçıvanın pis vəziyyətdə qalması, Naxçıvanın yox olub getməsi, Naxçıvanın ermənilərə həvalə olunması və yaxud oradakı insanların oranı tərk edib getməsi və zəifləməsi və nəticədə də yox olub getməsi. Siz təsəvvür edin, bu dərəcədə əhəmiyyətli bir yerdir. Azərbaycanın, Türkiyənin, Türk dünyasının gələcəyi Naxçıvandan asılıdır. Naxçıvan vardırsa Türk dünyası vardır. Naxçıvan yoxdursa bütün türklər tarixdən silinə bilər. Yəni Naxçıvanın strateji əhəmiyyəti bu dərəcədə önəmlidir. Belə bir yeri yəni elə bir adama tapşırıblar ki, elə bir adam burada idarə edir ki, heç ermənilərin, Rusun 70 il edə bilmədiyini, İranın neçə illərdə edə bilmədiyini bu adamlar edirlər. Naxçıvanı boşaldırlar rəsmizə. Naxçıvanı elə şərait yaradırlar ki, insanlar özləri basır ki. Əhalinin mübarizə ruhu yoxdur mu? Sizin o təbirinizcə desək, xan deyə qeyd etdiyiniz Vasif Talıbovun hakimiyyətdən uzaqlaşdırılmasına bir tələb etsinlər. Bax, elə bir adam qalmayıb Naxçıvanda. Hamısı çıxıb gəlibdir. Naxçıvan bilsiniz, o təbii yəni şəraitlər də var. Mən demirəm, hər şey bir nəfərdən asılıdır. Naxçıvan, bilirsiniz, blokada da şəraitində yaşayıb, anklav vəziyyətdədir. Orada iş imkanları o qədər böyük deyil, amma orada güclü bir ağ olsaydı, orada çox böyük işlər görürlərdi, şey görmək olardı. İranla əlaqə, iqtisadi əlaqələr qurmaqla,
Türkiyə ilə iqtisadi əlaqə qurmaqla. İndi məndə bəzi materiallar var, oradan məlum olur ki, hətta oraya gəlib iş görmək istəyənləri eləsinsə dedilər ki, adamlar durub başlarını götürüb qaçıblar. Orada sən əksinə orada elə bir şərait yaratmalısın ki, insanlar gəlsin orada ya pul qoysun. Amma bura pul qoymaq istəyənləri elə bir vəziyyətə, məsələn, Türkiyədə bir Sinko adlı bir Sinkodur deyəsən. Holding var. Oraya gəlib bir pul yatmağa böyük bir məbləğdən söhbət gedir. Orada mədənçilik işlərində məşğul olmaq istəyib. Ondan elə tələblər irəli sürüblər, elə şeylər istəyiblər ki, yəni sən, nə bilim, Koreyada bir zavodun var, onu orada sök gətirmək üçün onda qur. Yoxsa biz səndən işləmirik. O da çıxıb gedibdir. O Koreyada, nə tədir, yəni özə söhbət canıbı Koreyadan gedir. Yəni orada demokratiya var, İntişaf orada pul qazanmaq, ölkədir, pul qazanmaq imkanları var, orada alıcılıq qabiliyyəti var. Sən adama nə tərd deyə bilərsən ki, get Koreyadakı sən öz iş yerini sök, öz zavodunu sök, gətir burada qur. Yəni sən bu nə tərd deyə bilərsən? Sən bundan əməkdaşlıq eləməlisən, sən buna şərait yaratmalısın. İndi mən onu da açığı yazacağım, onun da haqqında o ciddi məlumatlarım var. Yəni iş adamlarını bilərəkdən, xarici investisiyanı bilərəkdən küstürüblər, elə küstürüblər ki, heç kəs bu dəqiqə Naxçıvana gedib iş görə bilməz. İndi bizə Zəngəzur dəhlizini deyir, açırıq. Həmən Zəngəzur dəhlizi yenə Naxçıvana keçəcək. İndi kim ora gəlib investisiyaya qoyacaq, kim gəlib oradan iş görmək istəyəcək, bu mühitlə nətər ola bilər. Ona görə mən hesab edir, yenə deyirəm, onun bir dənə yolu vardı. Naxçıvanda çox ciddi islahatlar aparıb, Naxçıvanı özünə bağlamaq, Azərbaycana bağlamaq. Hər şey Naxçıvanda Azərbaycandan idarə olsun. Naxçıvan öz tərəfindən yox, Naxçıvanda ürəkləri istədikləri kimi idarə edirlər. Naxçıvanda iş adamlarını, tək xarici iş adamlarını da yox, daxili iş adamlarını da, yerli iş adamlarını da qasırdırlar. Mən istəyərdim ki, cənab prezident bu məsələlərə bir daha diqqət yetirsin. Məsələn, orada mədəniyyət insanları niyə məhv olmalıdır? Mədəniyyət insanlarının məhv edilməkdə məqsəd nədir? Baxın, bunlar çox ciddi suallar doğurur. Açığı adamın ağlına da başqa mətləblər gəlir. İndi bunların hamısı mütləq araşdırmalıdır. Dövlət yetkililəri tərəfindən araşdırılıb, əsl səbəbləri tapılmalı və onun qarşısı alınmalıdır, o cür siyasətin qarşısı alınmalıdır. Mədəniyyət adamının çəkdiyi teatrın, tamaşanın həmin hissədən onun olduğu kadr kəsməyi eşidəndə insan sadəcə bilmir nə deyəsə, nə düşünsə. Yəni bunların düşüncəsi odur da, bunların mədəniyyətə baxışı bu qədərdir. Sən təsəvvür edir, bunlar hesab edirlər ki, iblis əsəri iblissiz ola bilər, ölülər əsəri kefli İskəndərsiz ola bilər, aydın əsəri aydınsız ola bilər və s. Yəni adından bəllidir, aydın əsəri nətər aydınsız olacaq, iblis əsəri nətər iblissiz olacaq. Bunun adına hətta çökük bunun həmən surə, həmən epizod, həmən nə bilim, belə deyək, qəhrəman. Bunun adı onunla bağlıdır. Sən hətta bunu orada, ümumiyyətlə, rolu kəsmək nə deməkdir? Hər hansı bir epizodun da o tamaşada bir rolu var, bir önəmi var. O məşhur bir teatr şünası var, deyir, əgər Rus teatr şünasıdır, mənim də adı yadımdan çıxdı onun, belə bir sözü var, deyir ki, əgər xalça açılıbsa divarda və bu divar həmən xalçanın üzərində də xəncər qoyubsansa, yəni o söhbət belə deyək də quruculuğundan gedir, belə deyək ki, o quruluşundan gedir, səhnə quruluşundan gedir. Deyir, əgər orada xalça vardırsa divarda və o divar o xalçanın da üzərinə qırıntı qoyulubsa, xəncər qoyulubsa, mütləq o xəncər və yaxud qırıntı çıxıb kiminsə başını yarmalıdır. Və yaxud tüfəng qoyubsansa, tüfəng varsa, o tüfəng kiməsə açılmalıdır. O açılmırsa, deməli, onun yeri yoxdur orada. Yəni, hər bir yazıcı, hər bir dramaturg, hansısa bir surəti, hətta epizodu belə yaradanda, orada nəsə kiçik bir nüansı nəzərə alıb yaradır. Doğru. Yəni, sən bunu nətər götürüb, filan kəs bunu oynayıb deyə bunu çıxa bilərsin. Çox sağ ol, Heydər bəy, təşəkkür edirəm.